Mirvarid Dilbazi Poeziya Məclisi İctimai Birliyi təqdim edir. Şəhid Elmir Pərvizoğlu Umudlunun ruhuna dərin ehtiramla. Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə şanlı ordumuzun qalib gəldiyi 44 günlük vətən müharibəsinin qəhrəman oğullarından biri də şəhid Elmir Pərvizoğlu Umudludur. Ağlama şəhid anası, göz yaşına qurban olum, şəhid olan balaların savaşına qurban olum. Azərbaycan qalan varsa, uğrunda ölən varsa, qələbəni çalan varsa, nər başına qurban olum. Bu vətənin torpağına, qurban olum bayrağına, güllüyəm od ocağına, dağdaşına qurban olum. Şəhid Elmir Pərvizoğlu Umudlu 25 Mart 2001-ci ildə anadan olub. 2018-ci ildə orta məktəbə bitirən Elmir Sumqayıt Dövlət Universitetinin nəzdində Sumqayıt Texniki Kollecinin Nəqliyyat Daşımalarının Təşkili Fakültəsinə daxil olub. 25 aprel 2019-cu il tarixdə çağırışla təhsilini yarımçıq qoyub hərbi xidmətə yola düşüb. Bakının en saylı hərbi hissəsində həmlə taburunda xidmət etməyə başlamışdı. Xidmətini bitirməyə 4 gün qalmış, 2-ci Qarabağ müharibəsi başlayıb. O da digər əskərlər kimi müharibəyə yollanaraq bir çox rayonların alınmasında iştirak edib. 28 oktyabr 2020-ci ildə Xocavənd uğrunda gedən şiddətli döyüşlər zamanı şəhidlik zirvəsinə ucalıb. Şəhidimizin ata-baba yurdu olan Şəki rayonunun Zund kəndində dəfn olunub. Doğum günü münasibəti ilə Bakı şəhər Xətai rayonu 59 sayılı tam orta məktəbin həyətində xatirə lövhəsinin qarşısında şəhidimizin xatirəsi anılıb. Şəhidin ruhuna dualar oxunub. Xatirə lövhəsinin qarşısına əkilir, tər gül çiçək dəstələri düzülüb və həmin məktəbdə şəhidimizin ad günü qeyd olunub. Bəli, vaxt var idi, şəhidimizin ad günü atasının ocağında bir ailədə qeyd olunurdu. Ancaq bugün şəhidimizin ad günü ailəsində yox, onun oxuduğu məktəbdə. Canını qurban verdiyi anamız Azərbaycanda qeyd olundu. Bir ailənin övladı vətən oldu. Bir ailənin övladı Azərbaycan oldu və hamının balası oldu. Mən də deyirəm ki, şəhid balam, çevrildin vətən daşına, döndün bir cənnət quşuna, yazdı səni yaddaşına. İllər mənim şəhid balam, ağı dedim ağlım çaşdı, göz yaşıma qan qarışdı, sənsiz necə çiçək açdı, tellər mənim şəhid balam. Adın uca dayanıbdı, bayrağına boyanıbdı, dərgahına uzanıbdı, əllər mənim şəhid balam. Güllü, dərdin çox dərində, gizlənibdi ürəyində, göllənibdi gözlərimdə, göllər mənim şəhid balam, göllər mənim şəhid balam. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Haqq yolunda, vətən yolunda canından keçənlər heç zaman unudulmur.